Ermənistanın penitensiar müəssisələrində 135 əcnəbi məhkum var. Bu barədə ölkənin penitensiar xidmətindən məlumat verilib. Onlar arasında Rusiya, Gürcüstan, Qazaxıstan, Özbəkistan, Türkmənistan, Suriya, İsrail, İran, Livan, Türkiyə, Birləşmiş Ştatlar, Fransa, Almaniya, Yunanistan, Hindistan, Peru və digər ölkələrin vətəndaşları var. Məhkum olunan əcnəbilər arasında ikili vətəndaşlıq olanlar da var hətta. Onlar həm Gürcüstan, həm də Rusiya, həmçinin Türkiyə və Gürcüstan, Bolqarıstan və Rusiya, Livan və Venezuela vətəndaşlarıdır. Qeyd edilir ki, Ermənistan ərazisində fəaliyyət göstərən 10 penitensiar müəssisədə ümumilikdə 2300 nəfər saxlanılır.